bu USAID təşkilatını İlham Əliyev qovdu da ölkədən. Müstəqillik dövründən bugünə kimi USAID 500 milyona yaxın yardım edib. Yəni qeyri-hökumət sektoruna. Bunların da böyük əksəriyyəti 90% hökumətin qurumlarına, hökumətlə işləyən bu qonqolara gedibdir də. Və Azərbaycan hakimiyyəti belə bir şərait yaradıbdır ki, digər təşkilatlara sən hansı layihə, təhsil sahəsində olsun, digər məsələlərdə olsun, bu artıq sən bunu eləyə bilməzsən. Yalnız hökumətin nəzarətində olan, hökumətinlə yaxın işləyən qurumların. Yəni bu da əlbəttə ki, qəbul edilməz. Və ona görə də, yəni baxız görürüz, İlham Əliyev bu 3-cü Respublikası nə deyir, 4-5 nəfər də bir təşəbbüskər qrup kimi elan etdilər ki, biz nəsə yeni bir platforma təqdim edirik. Ərəstun bəy, düzdür, cəmiyyətdə tanınmış, hörməti olan bir şəxs, öz namizədliyi biz Azərbaycan vətəndaşı kimi seçkilərdə iştirak etmək istəyir. Baxız, görürüz ona qarşı nə qədər təziqlər, nə qədər ki, yox, yəni olmamalıdır. Yalnız Zahid Oruc olmalıdır. O da prezidentin təyin etdiyi adam, prezidentin sərəncamı ilə yaradılan qurumun rəhbəri və 24 saat onun vəzifəsi İlham Əliyevi təbliğ edən adam, deməli, prezidentin bu seçkilərdə rəqibi olmalıdır. Əlbəttə ki, bu absurddur. Heç bir ölkədə belə şey yoxdur. Zahid Oruc deyə bilər ki, sən vergünə prezidentin təyin etdiyi adam güyə ki prezidentin rəqibi olacaq. Bir dəfə də o yalandan heç olmasa, bunlar belə yalandan tənqidi də yalandı düşünə bilərdilər ki, bir balaca şeydə kritika ilə gələ, bir balaca tənqidi fikirlər yox deyəndə deyir ki, möhtərəm cənab prezidentin qələbələri, onu sən onunla nəyə şey edirsən, gəl gələ prezidentin sözcüsü oldu. Onun kampaniyasının aparıcısı oldu. Ona görə Azərbaycanda ümumiyyətlə seçki sözünü istifadə etmək belə günahdır. Burada elə bil ki, özünü təyin etmək bir deməli bir prosesi gedir. Necə ki, tutaq ki, İlham Əliyev öz xanımını birinci vitse-prezident təyin elədi. Orada da nə seçki var idi. Ya, daha düzgün olardı ki, Azərbaycanda seçkilər ləğv edilir və İlham Əliyev özünü yenidən prezident təyin edir. Mən deyəsə bilirəm ki, bu daha səmimi olardı və dünya da başa düşərdi ki, bunlar artıq krallıq sisteminə keçiblər və özünü kral elan edir.